İzləyicilər də həm də çox vaxt belə bir maraqlı sual həmişə maraqlı gəlir ki, belə bir hal maraqlı gəlir ki, heç cərrahdan kaş ki, əlmə fürsət düşərdi, cərrahdan bunu soruşardım da. Heç əməliyyat vaxtı unudaraq xəstənin qarnında bir tampon mu deyim və yaxud da bir şey yaddan çıxıb qalıb mı? Sözün düzün böyük əməliyyatlar eləyirik, geniş həcmli müdaxilələr aparırıq. Allahdan bugünə qədər başımıza gəlmədi və buna görə çox ciddi kontrol mexanizmləri mövcuddur. Mən çalışdığım müəssisədə burada həm cərrahdan asılı olan faktorlar var, əməliyyatxana strukturuna və oradakı nəzarət mexanizminin rolu böyükdür, tibb bazısının məsuliyyəti böyükdür və bu cür problemdən çox ehtiyat etdiyimizə görə hər əməliyyat sonlanmasında tibbi sərflər və alətlərin sayımı, kontrolu bir neçə dəfə aparılır. Bugünə qədər hələ ki başımıza gəlməyib, amma təbii ki, kənar xəstəxanalarda əməliyyatdan sonra unudulmuş yad cisimlərlə xəstələrimiz olub ki, biz onları bəzi hallarda təkrar əməliyyat edib yad cisimlərin xarici olunmasını icra eləmişik.